Məni izləyən hər kəsə salamlar. Videoma xoş gəldiniz. Bu günləri mən sizlərlə öz həyətimizin lobyalarını dərib bişirəcəm. Lobyaları yığıb qurtardıqdan sonra əvvəlcə yaxşıca yuyuram. Yuduqdan sonra lobyaları aşçıcənə çıxardıram. Əgər lobyanızın dadlı alınmasını istəyirsinizsə, mənim üsulumla doğrayaraq bişirməlisiniz. Əvvəlcə lobyaların başını atlayıram, sonra isə doğrayıram. Gördüyünüz kimi mən bu cür uzun-uzun doğrayıram lobyaları. Lobyalarımızı gördüyünüz kimi bu cür doğramışam. İndi isə bir dəfə də suya çəkirəm. Mən kilo yarım lobya götürmüşəm. Bunun üçün mən 2 baş soğan, 1 pomidor, 150 qram kərə yağı və duzdan istifadə edirəm. Əvvəlcə soğanları xırda-xırda doğrayıb blenderdən keçirdirəm. Əvvəlcə yağımızı əridib, soğanımızı bir azca qovururam. Soğanı çox qızartmamaq şərti ilə bir az qovurub, sonra lobyaları içərisinə tökürəm. İndi lobyaları soğanın içərisinə tökürəm. Qazın altını aşağı xoda çəkib, qazanın qapağını örtürəm. Lobyamın suyunu buraxana kimi mən pomidorumuzu sürtkənsidən keçirdirəm. Lobyamız artıq suyunu buraxıbdır. İndi mən duzunu töküb lobyamızı qarışdırıram. Lobyamızı qarışdırıram və bir azca da keçdikdən sonra pomidorları tökürəm. İndi pomidorumuzu əlavə edib qarışdırıram. Bir azca da pomidorun suyu çıxacaqdır. Artıq lobyamız bişibdir, ancaq suyu tam çəkilmədiyinə görə mən qazanın altını, qazı yüksək xoda qoyuram ki, suyu çəkilsin, yeməyimiz yağa düşsün. Lobyamızın suyu çəkildikdən sonra qazın altını çox aşağı xodda qoyub 5-10 dəqiqə ağzı örtülü şəkildə saxlayıram ki, lobyalar yağını buraxsın və daha dadlı olsunlar. Artıq yeməyimiz hazırdır. Yağa düşdüyünə görə yeməyimizi serviz edə bilərəm.
Yemeğimizi servis ettim. Sizler de hazırlayıp nuş edebilirsiniz. Eğer videomu beğendinizsə like etmeyi ve kanalıma abone olmayı unutmayın. Sağ olun, Allah'a emanet olun.